Bəli, tamaşaçılar, 17 mart tarixində səhər proqramımız davam edir və proqramımızın əvvəlində də qeyd etdiyimiz kimi bu səhər proqramımızda çox maraqlı qonaqlarımız olacaq, maraqlı mövzu ətrafında onlarla həm söhbət olacaq. Söhbət təlimə dəstək mərkəzindən gedir ki, əslində bu mərkəz özündə nəyi ehtiva edir və bu mərkəzin iş mexanizmi necə olacaq, bütün bunları biz dəyərli qonaqlarımızdan öyrənəcəyik onları təqdim etdikdən sonra. Bəli, hörmətli tamaşaçılar, qonaqlarımızı təqdim edək. Bakı Şəhər Təhsil İdarəsinin Ümumi Təhsil Sektoruna müdiri Lamiyə Şərəf xanıma sabahınız xeyir olsun və Bakı Şəhər Təhsil İdarəsinin nəzdində Təlimə Dəstək Mərkəzinin direktoru Samirə Bəktaşı. Sabahınız xeyir olsun, xoş gəlmisiniz. Lamiyə xanım, maraqlı bir mövzudur və elə istərdik sizdən başlayaq. Təbii ki, əsas məqsədlərdən biri də Təlimə Dəstək Mərkəzinin strukturu və iş mexanizmi barədə ətraflı məlumat öyrənməkdir. İstərdik siz başlayasınız. Təşəkkür edirəm dəvətiniz üçün və belə bir maraqlı mövzuya yer ayırdığınız üçün bir daha. Təlimə dəstək mərkəzi hansı zərurətlə yarandı? Birinci istirama məsələyə bir-iki kəlmə ilə toxunum. Bildiyiniz kimi təhsilin inkişafı üzrə dövlət strategiyası sənədindən ən mühüm bəndlərdən biri tədrisin keyfiyyətini və tədrisdə idarə etmə məsələlərini, mexanizmin dünya standartlarına uyğunlaşdırılması çox vacib qarşıya qoyulan məqsədlərdən biri idi və təlimə dəstək mərkəzinin formalaşdırılması, ənənəvidən mövcud olan metodik mərkəzin, metodik xidmət mərkəzinin, metodik mərkəzin nəzdində formalaşdırıldı və xüsusilə yeni mərkəzin həm komandası, həm yeni də tamamilə strukturunun formalaşdırılması dünya standartlarına və əlbəttə ki, Azərbaycanda həyata keçirilən xüsusilə də proqramla bağlı, yeni fən kurikulumlarının tətbiqi ilə bağlı həyata keçirilən islahatlardan sonra tam öz məqsədinə nail oldu. Yəni demək olar ki, proqramlar dəyişdirilmişdir, məzmun dəyişdirilib, müəllimlərə qoyulan tələblər, müəllim hazırlığına qoyulan tələblər dəyişdirilib. Bu baxımdan da müəllimə göstərilən metodik xidmətin də dəyişdirilməsi və formalaşdırılması, müəllimə verilən dəstəyin formalaşdırılması bu tam deyək ki, bir tandem şəklinə gətirildi. Və təlimə dəstək mərkəzi bildiyiniz kimi ötən ilin oktyabr ayında Cənab Nazirin əmri ilə yaradıldı, formalaşdırıldı və mərkəz yarandığı gündən artıq oktyabr ayından başlayaraq mərkəzə yeni işçilərin toplanılması və ümumiyyətlə 5 bölmədə fəaliyyət göstərir hal-hazırda. Mərkəz bu bölmələr xüsusilə təlimin təşkili bölməsi, tədrisin təşkili bölməsi, fən kurikulumların tətbiqi və tətbiqinə nəzarət bölməsi, xüsusi təhsil alanlarla işin təşkili bölməsi və təsir ümumiyyətlə resurs bölümü. Bu 5 bölümdə xüsusilə mən ilk bölümdən başlamaq istəyirəm ki, hansı məsələləri əhatə edəcək. Təlimin təşkili bölməsində xüsusilə məktəb psixoloqları, məktəb kitabxanaçıları, təlim tərbiyə işləri üzrə direktor müavinləri və məktəbin ümumilikdə idarə etmə heyəti ilə tam məktəbin idarə edən komandanın hər birinə göstəriləcək dəstək, istiqamətləndirmə və onları ümumiyyətlə yeni təhsildə baş verən islahatlarla, baş verən yeniliklərlə yəni məktəbə gətirilməsi, məktəbdə olan hansı çətinliklərin araşdırılması və əlbəttə ki, mərkəzlə birlikdə onun həlli yollarının araşdırılmasından ibarətdir. İkinci bölmədə sırf müəllimə yönəliyi bir bölmədir, tədrisin təşkili bölməsi, burada sinifin idarə olunması, xüsusilə planlaşdırma, qiymətləndirmə və resurslarla iş, xüsusilə dərsliklərlə müəllim hansı resurslarla əlavə işləməlidir və bunların hər biri ayrı-ayrılıqda komponent olaraq müəllimə əlavə dəstək veriləcək. Çünki qiymətləndirmə özü bir böyük bir sahədir, resurslarla iş onun kimi çox vacib. Eyni zamanda planlaşdırma bugünkü fən kurikulumlarının ən vacib tələblərindən biridir. Və fən kurikulumlarının tətbiqinə nəzarət bölməsində bilirsiniz ki, Azərbaycan Respublikasında artıq bu il 9-cu ildir ki, fən kurikulumları tətbiq olunur və fən kurikulumlarının tətbiqi bölməsində də sırf müəllimlərə proqramın tələblərindən irəli gələn və onun tətbiq olunmasında irəliyə çıxan, qarşıya çıxan çətinliklərin aradan qaldırılmasından ibarətdir. Son iki bölmədə isə təhsil alanlarla iş bölməsi, biri istidadlı uşaqların aşkara çıxarılması, inklüziv təhsil, xüsusi qayğı ehtiyacı olan uşaqlarla iş və təbii ki, burada xüsusi istedadlı uşaqları qeyd etdikdən sonra eyni zamanda digər məsələlər hansı ki, məktəb mühiti və vacib məsələlərdən burada araşdırılacaq. Resurslar bölməsi sonuncu bölmədir ki, bu bölmədə bütün bölmələr qarşılıqlı olaraq, əlaqəli olaraq bütün bölmələrdə baş verən yeniliklərin elektron öyrənən təhsil icması
deyilən bir elektron platformada cəmiyyətə çatdırmaq və müəllimlərin elektron imkanlardan da istifadə etməsini təmin etməkdən ibarətdir. Əslində istərdik ki, söhbətimizi Samirə xanımla da Lamiyə xanım icazənizlə davam etdirək. Əslində, bax, qeyd etdi, sadaladı Lamiyə xanım ki, bax, bu təlimə dəstək mərkəzində hansı bölmələr fəaliyyət göstərəcək, bölmələrin əhəmiyyəti, belə bir sual yaranır ki, əslində, tədris prosesinin keyfiyyətli təşkili üçün onda Samirə xanım nədən başlamaq lazımdır, necə etmək lazımdır? Ki, bax, belə deyək də, xoşa gəlməz hallar və yaxud da ki, dediyimiz qısaca olaraq o problemlər yaranmasın deyək, nədən başlayaq? Çox sağ olun, maraqlı sual üçün. Həqiqətən də bugün çox aktual bir məsələdir təhsilin keyfiyyətinin artırılması. Əslində, bu bütün dövrlər üçün aktual bir mövzu, aktual bir sual olmuşdur. Bilirsiniz, bugün müəllimi də, şagirdi də, valideyni də, cəmiyyəti də, dövləti də təhsilin keyfiyyəti maraqlandırır. Mən düşünürəm ki, təhsildə keyfiyyəti artırmaq üçün ilk növbədə məktəb rəhbərliyi tərəfindən məktəbin üzərində işləyəcəyi problem müəyyənləşdirilməlidir. Burada şagirdlərin ehtiyacları, müəllimlərin ehtiyacları araşdırılmalıdır. Şagirdə nəyi öyrətmək lazımdır? İlk növbədə bunun üzərində düşünmək lazımdır. Bilirsiniz, hər məktəbin özünə məxsus spesifik xüsusiyyəti olsa da, sonda tələb birdir. Təhsilin keyfiyyətinin artırılması. Ona görə də məhz burada məktəb rəhbərliyinin özünün strateji planlarını müəyyənləşdirilməsi, özünün fəaliyyət planını düzgün müəyyənləşdirilməsi, müəllim və şagirdlərinin ehtiyaclarının araşdırılması və bu ehtiyaclar araşdırılandan sonra artıq sinifdə hansı işlər görüləcəyi düzgün planlaşdırılmalıdır. Müəllimin peşəkarlığının artırılması, şagirdin marağının artırılması, dərsə marağının. Bugün şagirdi nə iləsə təəccübləndirmək çox çətindir. Çünki şagird özü görür, özü araşdırır, özü müəyyənləşdirir. Ona görə də şagirdə nəyi və necə öyrətmək lazımdır problem üzərində məktəb diqqətlə araşdırma aparmalı və ondan sonra artıq məktəbdə metodiki işin düzgün qurulması üçün müəyyən addımlar atmalıdır. Hal-hazırda yaranan fəaliyyət göstərən təlimə dəstək mərkəzində məhz bu problemlər üzərində çalışır və növbəti mərhələdə də elə müəllimlərin yanında, ümumiyyətlə məktəbin pedaqoji kollektivi yanında olmaq üçün, pedaqoji kollektivi ilə bir yerdə fəaliyyət göstərmək üçün hal-hazırda müəyyən problemlər üzərində çalışır. Bilirsiniz, bu müəyyən proqramlar hazırlanmalıdır, variativ proqramlar hazırlanmalıdır. Bilirsiniz, şagirdin müxtəlif səviyyəli şagirdlər var. Bəli, yəni, həmin şagirdlərin də bəli problemlərinin araşdırılması, onlara uyğun proqramın, proqrama uyğun mövzuların araşdırılması, onlara uyğun resursların öz düzgün müəyyənləşdirilməsi aktual bir problemlərdəndir ki, biz hal-hazırda bunun üzərində çalışırıq. Bax, təbii ki, Samir xanım qeyd etdiniz bu problemlər, amma yəni mərkəz fəaliyyət göstərir də və bugünkü gündə yəni aktual olan ən çox, yəni həm şagirdləri, həm müəllimləri düşündürən problemlər hansılardır ki, bax, biz ümumi danışdıq, yəni mərkəzə fəaliyyəti budur, bəli, bugünkü aktual məsələlər, mən sizə deyim, bax, ev tapşırıqlarının verilməsi, bax, bugün çox aktual olan bir məsələlərdəndir ki, şagirdə evə tapşırıq necə verilməlidir, ümumiyyətlə verilməlidirmi, verilməlidirsə, hansı qaydada, hansı formada, ev tapşırıqlarının həcmi nə qədər olmalıdır, ev tapşırıqlarının səmərəliliyi nə olmalıdır, şagird evdə hansı işlə ola bilməz ki, şagird dərsi sinifdə öyrənsin və evdə bu heç bir işlə məşğul olmasın. Mütləq dərsin davamı kimi şagird evdə tədqiqat aparılmalıdır. Bunun üçün də müəllim tərəfindən ev tapşırıqlarının verilməsi, həm həcmi, həm də nə verilməlidir və necə verilməlidir, düzgün müəyyənləşdirilməlidir. Psixoloji vəziyyəti, həm yaş məhdudiyyəti, şagirdin yaş səviyyəsi, yaş səviyyəsi, bəli, hamısı nəzərə alınmalıdır. Tədqiqat aparılır hal-hazırda. Hal-hazırda, bəli. Və ümumiyyətlə, bu həm də bir mənalı olaraq tədris prosesinin, məktəbdə təşkilinin, sonradan valideynin bu prosesə hansı formada qoşulmasına çox böyük zəmin yaradacaq. Çünki biz bugün valideynləri o mərhələdə tam da həm istəyirik valideynlər prosesinin içində olsun, eyni zamanda düşünürük ki, valideynlərin də köməyi burada bizə lazımdır və bu ev tapşırıqları ilə bağlı olan məsələdə hesab eləyirik ki, keyfiyyətə birbaşa təsir göstərəcək Əlbəttə. Və ümumiyyətlə şagird motivasiyasının qaldırılmasına və şagirdin bir mənalı olaraq məktəblə bağlılığını və məktəb ümumiyyətlə keyfiyyətə birbaşa təsiri olur. Çünki bunu tədqiqatlar da göstərir və hal-hazırda mərkəz bu problemin üzərində vacib olaraq çalışır. Hətta birinci sinifdən 11-ci sinifə qədər ev tapşırığının verilməsi
müəyyən mərhələlərlə artan xətt üzrə getməlidir. Hı-hı. Tutaq ki, birinci sinifdə şagirdə əgər müəyyən kiçik tapşırıqlar verilirsə, 11-ci sinifdə artıq bu 9-cu sinifdən başlayaraq daha çox tədqiqat yönümlü olmalıdır. Bəli. Şagird öyrəndiyi mövzunu araşdırmalı, bu təcrübədə araşdırmalı, müəyyən təqdimatlarla çıxış etməli, Hı-hı. fikrini əsaslandırmalı, sübut etməlidir. Bax, bu sahədə ondan sonra tutaq ki, bugün məktəbdə kiçik summativlərin, böyük summativlərin Bəli. Keçirilməsində də müəyyən problemlər var. Həmin summativlərin istər müəllimin özü tərəfindən keçirilən qiymətləndirilmələrin, istər rəhbərlik tərəfindən keçirilən summativlərin özünün də standartlara uyğun hazırlanması da böyük aktuallıq kəsb edir bugün. Ona görə də mən düşünürəm, bax, mərkəz hal-hazırda bunun da üzərində işləyir. Bütün fənlər üzrə hər bir standart ayrıca araşdırılır. Həmin standartın nəticələrini reallaşdırmaq üçün summativlər tərtib olunur, onlar müzakirə olunur və bunun nəticələri araşdırılır ki, həmin tapşırıq şagirddə hansı sərişdə bilik və bacarıqlar formalaşdırılacaq. Eyni zamanda təbii ki, tədqiqatlar zamanı biz mütləq düşünürük ki, bunu məktəbə necə transferi, necə ötürəcəyik. Bax, o məktəblərlə iş necə qurulacaq? Yəni, təbii ki, qeyd etdiniz ki, siz özünüz tədqiqatlar aparsınız, araşdırırsınız. Yəni, şagird və müəllim özləri mi sizə müraciət edəcək, yoxsa siz özünüz, yəni əməkdaşlar, mərkəzin əməkdaşları mı gedir, araşdırma aparırlar ki, məsələn, bu məktəbdə bax, bu problemləri aradan qaldırmaq lazımdır. Burada da bir yanaşma təbii ki, Hı-hı. mövcuddur. Burada düşünürük ki, məktəbləri müəyyən qruplara böləcək, Hı-hı. burada kateqoriya məktəblər olacaq. Təbii ki, ola bilsin ki, yeni rəhbərliyi olub, keyfiyyəti çox yaxşı olan məktəblərimiz var. Elə məktəblərimiz var, ənənəvi idarə etmə prinsipinə əsaslanır, amma təbii ki, keyfiyyəti çox yüksəkdir və yaxud orta səviyyədə olan məktəb. Burada da region prinsipi çox önəm daşıyır, eyni zamanda Bakının bilirsiniz 12 inzibati Bəli. Rayonu var və bu inzibati rayonlar arasında içərisində də biz müəyyən qruplaşdırma eləyərək, təhlil eləyərək ki, hansı məktəblərin daha çox bugün ehtiyacı var dəstəyə, o məktəblərdən başlayacaq. Təbii ki, illik planlaşdırmada bütün məktəblər nəzərdə saxlanılacaq. Çünki əldə olunan uğurlu təcrübənin, dəstək mexanizmlərinin bütün məktəblərə ötürülmə yolları düşünülüb ki, birbaşa məktəb rəhbərliyi vasitəsilə həyata keçiriləcək. Çünki məktəbdə bir kadr var, bu təlim tərbiyə işləri üzrə direktor müavinidir. Bu şəxs, bu kadrın bu vəzifə funksiyası, birinci vəzifə funksiyası məktəbdə metodiki xidmətin təşkili ilə bağlıdır və birbaşa vəzifə Hı. funksiyası olduğuna görə bu şəxs bizim üçün çox önəmlidir və o məktəbdə bütün demək olar ki, tədris prosesinin keyfiyyətinə birbaşa cavabdehdir. Ümumi rəhbər məktəb direktoru ümumi idarə etməyə əgər cavabdehdirsə, bütün sahələrin idarə olunması, tədris prosesinin idarə olunmasında direktor müavininin də çox böyük rolu var. Təbii ki, burada hər mərhələ üzrə olan direktor müavinlərinə, yəni ibtidai mərhələ üzrə və yuxarı mərhələlər üzrə işləyən direktor müavin və bu vasitə ilə də biz ötürəcəyik. Eyni zamanda həmkardan həmkara dəstək prinsipi də əsas götürüləcək. Və təbii ki, digər bir məsələ də ola bilsin ki, kiçik seminarlar, hansısa məktəb daxili təlimlər, diskussiyalar, dəyirmi masalar, yəni müxtəlif iş mexanizmləri formalaşdırılıb. Təbii ki, hansı məsələnin mövzudan asılı olaraq, hansı mövzu necə çatdırılacaq? Onun üzərində də müəyyən bir iş aparılmışdır. Yəni artıq məktəblərdə də bizim mərkəzdə müəyyən bir müəllim qrupu ilə də görüşlər keçirilib, müzakirələr aparılır. Biz düşünürük ki, bax, ümumiyyətlə məktəbdə metodiki işin düzgün qurulması üçün ilk növbədə metod birləşmələrdən başlamaq lazımdır. Metod birləşmələrin fəaliyyəti düzgün qurulmalıdır. Onların belə deyək, fəaliyyəti yalnız kağız üzərində qalmamalıdır. Dərs dinləmələr olmalıdır. Biz düşünürük ki, gələcəkdə gələcəkdə koordinator məktəblər, koordinatorlarımızı müəyyənləşdirək. Bunun üçün hal-hazırda meyarlar işlənir ki, həmin koordinatorlar və dayaq məntəqəsi kimi seçiləcək məktəblər hansı meyarlara cavab verməlidir ki, biz onlardan gələcəkdə istifadə eləyə bilək. Demək, Samirə xanım, Ləmi xanım, yəni bu mərkəzin fəaliyyəti yalnız tədris ili boyunca mı davam edəcək? Yəni tutaq ki, tədris ili başa çatdı, tətil, məktəb rəhbərliyi və ondan sonra mərkəzin fəaliyyəti nədən ibarət olacaq? Çox gözəl bir məqama toxundunuz. Mərkəz saat, yəni normal iş həftəsi ilə, həftədə 40 saatla 9-dan 6-yacan və təbii ki, tədris ili başa çatandan sonra da fəaliyyət göstərəcək. Yəni il boyunca bir təqvim ili ilə işləyən bir mərkəzdir. Çünki Bakı
Şəhər Təhsil İdarəsinin nəzdində fəaliyyət göstərir. Tədris ili başa çatdıqdan sonra isə əlbəttə ki, növbəti tədris ili üçün planlaşdırılan fəaliyyətlərin planlaşdırılması ilə təhlillər və müəyyən müşahidələr aparılacaq. Bu tədris ili başa çatanacaq, bilirsiniz ki, mərkəz bu il formalaşdırılmışdı. Və mərkəzdə cəlb olunan insanların hər birisi çox yaxşı müəllim, peşəkar müəllim, öz sənətini sevən insanlardır və xüsusilə də tədris prosesində olan insanlardır. Ona görə də onlar məktəbdə olan bütün məqamları çox yaxşı bildikləri üçün eyni zamanda onlara da bir zaman lazımdır ki, hər bir məktəbin spesifik xüsusiyyətlərini öyrənə bilsinlər bir komanda şəklində və tədris ili bitdikdən sonra isə müzakirələr əsasında artıq konkret alətlər hazırlanıb və alətlərlə konkret alətlər iş mexanizmləri, hansı məktəblə hansı bəlkə bir planla işləyəcək, onun üzərində işləyib artıq sentyabrdan yeni bir hər bölmənin təbii ki, hər bir bölmənin özünün planı olacaq və hər bir bölmə hansı müddət aralığında məktəblərlə işləyəcəklər, onun üzərində tam bir planlaşdırma aparmalıdır. Onu da deyək ki, hal-hazırda mərkəzdə anket sorğular hazırlanır. Müəllim və şagirdlərin, eyni zamanda valideynlərin, ümumiyyətlə məktəb rəhbərlərinin, təşkilatçılarının ehtiyaclarının araşdırılması üçün. Bu, ev tapşırıqlarla da bağlıdır, sinifin idarə olunması ilə də bağlıdır, qiymətləndirmə planlaşdırma ilə də bağlıdır. Bu sorğuların məktəbdə keçiriləndən sonra biz düşünürük ki, bunu həm elektron, həm də canlı şəkildə keçirək ki, o yay ərzində onların nəticələri araşdırılacaq, təhlil olunacaq. Yəqin ki, faizlər çıxarılandan sonra artıq yeni tədris ilindən məktəbə yeni qüvvə ilə yeni cəlb olunacaqlar. Düşünürük ki, qarşımıza qoyduğumuz missiya doğrudan da müqəddəs bir missiyadır və biz bunun öhdəsindən gələcəyik. Biz də buna çox inanırıq və təşəkkür edirik ki, bax siz də bu səhər vaxt ayırıb studiyamıza gəldiniz və bu cür aktual olan, maraqlı olan mövzu ətrafında bizi izləyən bütün tamaşaçıları da məlumatlandırdınız, agah etdiniz və məsuliyyətli, çətin olan işinizdə uğurlar arzulayırıq sizə. Əziz tamaşaçılar, xatırladaq ki, həmsöhbətlərimiz Bakı Şəhər üzrə Təhsil İdarəsinin Ümumi Təhsil Sektorunun müdiri Lamiya xanım Şərəfxanova idi və Bakı Şəhər üzrə Təhsil İdarəsinin nəzdində Təlimə Dəstək Mərkəzinin direktoru Samirə Bektaş idi. Bir daha minnətdarlığımızı, təşəkkürümüzü. Çox sağ olun. Biz təşəkkür edirik. Buyurun. Bəli, əziz tamaşaçılar.